Salam dostlar. Mən Cəlilabad rayon sakini, 2-ci qrup əliyir. Nuriyev Faba Ovizoviç oğlu. Mənim müraciətim Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevayədir. Sizə bildirirəm ki, 2013-cü ildə Cəlilabad rayonunda mənim maşın vurub. Həmin qəzadan sonra mənim sol ayağım tamamilə işləmir. Dəfələrlə həm rayonda, həm də Bakı şəhərində müxtəlif xəstəxanalarda müayinə və müalicə olsam da, bugünə kimi müalicəmin xeyri yoxdur. Bundan sonra 2016-cı ildə mənə ömürlük 2-ci qrup əlillik dərəcəsi verilmişdi. Sonradan səhhətimdə ağırlaşma olduğundan qeydiyyatda olduğum Cəlilabad rayon Poliklinika şöbəsinə müraciət edib həkim komissiyasından keçib forması 88-dən müraciət eləmişəm. Birinci müraciətimdə 2016-cı ildə mənə verilən ömürlük 2-ci qrup əlillik dərəcəsini kəsib 3-cü qrupla əvəz olundu. Sonra mən prezident İlham Əliyevə, birinci vitse-prezident Mehriban Əliyevaya, Nazirlər Kabinetinə, İnsan Hüquqları üzrə müvəkkilinə, Milli Məclisə və Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyin, Əlillərinin Sosial Məsələlər üzrə şöbəsinin keçmiş müdiri Salay müəllimin qəbulunda olduğum mənə bildirdi ki, avqust ayında təkrar müraciət edəsən. 2017-ci ilin avqust ayında təkrar müraciət edəsən. Mən yenə də həkim komissiyasından keçib forma 88-dən təkrar müraciət elədim. Bu dəfəki müraciətimdə 3-cü qrupu da tamamilə kəsdilər və internada göstərdilər ki, səndə əlillik dərəcəsi yoxdur. Bundan sonra mən yenə prezident İlham Əliyevə, birinci vitse-prezident Mehriban Əliyevaya, Nazirlər Kabinetinə, İnsan Hüquqları üzrə müvəkkilinə, Nazirlər Milli Məclisə dəfələrlə həm yazılı formada, həm də mətbuat vasitəsilə müraciət elədim. Bu müraciətimdən sonra Cəlilabad rayon İcra Hakimiyyətinin keçmiş başçısı göstərişi ilə Cəlilabad rayon polis şöbəsinin əməkdaşları bizim evə gələrək mən yataq əlli olduğum halda məni götürüb apardılar Cəlilabad rayon polis şöbəsinə. Düz 4 saat orada məni saxladılar. Dəfələrlə mən polis rəisinin müavini olan Mehman müəllimlə soruşdum ki, mənim bura nə səbəbdən gətiribsiz? Dedi, rəisin birinci müavini gəlsin, hər şeyi özü sənə izah eləyəcək. 4 saatdan sonra rəisin birinci müavini Ələcdər deyilən şəxs gəldi, içəri girən kimi küçə söhüşlərinlə məni təqqir elədi ki, sən haranı küçüyürsən, haranı içsən, sən durub prezidentə mətbuat vasitəsilə müraciət eləyirsən. Mənə təzyiqlər olundu orada, videolarımız adım silindi telefonda. Mən bu təzyiqlərə tab gətirməyib, sol ayağım qız oldu və əsmə verdi. Dəfələrlə mən polislərə yarvardım ki, heç olmasa bura gətiribsiz. Heç olmasa imkan verir, anam gəlsin, ayaqlarımı ovuşdursun, siz mənim səsimə əhəmiyyət verən yox idi. Daha gördürəm, mənim vəziyyətim pisləşir, özümdən tamamilə gedirəm. Bundan sonra imkan verdirər, mamı içəri girdi. Mamı içəri girəndən sonra haqqüz saldı ki, təcrüti bir yardım sardılar polis şöbəsinə. Şöbəyə gələn həkimlər bildirdi ki, bunu nəyə gətiribsiniz? Bu yataq əllidir, bunu əsəbləşmək olmaz. Və məni götürə apardırlar Cəlilabad rayon mərkəzi xəstəxanasına. Orada mənə ikinci tibbi yardım olandan sonra mənə olan bu öz başlanığından bağlı dəfələrlə Daxili İşlər Nazirliyinin 102 çağrı mərkəzinə, baş prokurora, İnsan hüquqları üzrə müvəkkilinə dəfələrlə müraciət elədim, həm yazılı formada, həm də mətbuat vasitəsilə. Bu müraciətimdən sonra Cəlilabad rayon polis şöbəsinin rəisi şəxsən özü məni qəbul elədi və bildirdi ki, 50 gün bərpa olunacaq və mənə 5 illik 2-ci qrup tezdən əlillik dərəcəsi verildi. Amma mənə verilən əlillik dərəcəsi düzgün verilməyib. Mənim əlilliyim 1-ci qrup aid olduğu halda mənə 2-ci qrup verilib. Bununla bağlı mən dəfələrlə Nazirlər Kabinetinə, prezident İlham Əliyev sizə, birinci vitse-prezident Mehriban xanım Əliyevaya sizə dəfələrlə müraciət eləmişəm. Mənim məktubumun baxılması üçün Səhiyyə Nazirliyinə və Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyinə göndərilib. Amma bu günə kimi heç bir qurumdan, iki qurumdan da mənə cavab verilmir. Dəfələrlə mən Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyində qəbulda olmuşam. Ayın birində qəbulda olanda mənə bildirdilər ki, Emin Cavadov məni qəbul elədi və bildirdi ki, 3 gün bizə möhlət ver, 3 gündən araşdıra sənə cavab veriləcək. 3 gündən sonra mənə zəng olundu və bildirdi ki, sənə əlillik dərəcəsi düşmür. Mən dedim, nətər düşmür? Düşmürsə əgər mənə, demirsiniz, ölkədə qanunla idarə olunur, mənə rəsmi şəkildə intina verilsin,
Mən verim məhkəməyə. Onsuz məhkəmə də sizin taybuzdur. Siz də düyünüzlə hərəkətlə oturub dururlar. İndi hal-hazırda məhkəmə zakazla işləyir. Bununla bağlı dəfələrlə mən İlham Əliyevə məktub yazmışam. Baxan yoxdur. Mən buradan üzümü tuturam Sahir Babayevə. Axşama qədər Sahir Babayev sıraatlardan, şəffaflıqdan danışır. Hansız şəffaflıqdan danışır? 50 dərəcəsində korrupsiya var, var. Sosial yardım sahəsində korrupsiya var, var. Özünə məşğulluq sahəsində korrupsiya var, var. Ondan məşğulluq sahəsində korrupsiya var, var. Buna niyə göz yumurlar? Haçan buna son qoyulacaq? Sahir Babayev axşama qədər silahlardan danışır. Onun silahları dəysin onun təpəsinə. Mən əlil ola ola məni süründürürlər. Da canımdan bezmişəm. Sahir Babayevdə Səlim Müslümovun yolun gedir. Səlim Müslümovun ölülərinə rəhmət oxutdurur Sahir Babayev. Mən üzümü tuturam Sahir Babayevə. Sənin vicdanın olsun, qeyrətin olsun. Məni az süründürürüz. Da bezmişəm canımla. Bu öz başlanığa son qoyuz. Axşama qədər istihadlardan danışırsınız. Sizin yenə də istihadlarınız dəysin sizin təpənizə. Hansı istihadlardan danışırsınız? Cəllabadda neçə nəfər saxta yondan 50-lik dərəcəsi alır? Siz ara baxırsınız. Axşama qədər deyirsiniz ki, nə bilim, 50 sahəsində şəffaflıq var. Yalansa sizin şəffaflığınız dəysin sizin təpənizə. Buna son qoyuz. Aparırlar baş həkimə 1500 manat pul verirlər. Saxta yondan 50-lik alırlar. Ancaq həqiqi 50-lər idarələrdə sürünür. Nə üçün? Bunun çox miqdarı da Sahir Babayevə çatır, bildirirlər. Sahir Babayev gəlib özünə var dövlət yığmağa, bizim kimi əlillərin haqqından istifadə edib özünə var dövlət yığmağa. Buna görə get tez cavab verəcək. Allah sənin bəlanını versin, Sahir Babayev. Az məni süründür. Bu məmur öz başından son qoyuz. Mən üzümü tuturam İlham Əliyevə. İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyevaya sizdən tələb edirəm. Bu özbaşınalığa son qoyuz. Davam, mən bezdim sizə yalvarmaqdan. Axşama qədər geçsiz cəmaatin içində olursunuz. Mənim də şikayətimə baxırsınız. Niyə mənə biganə yanaşırsınız? Mən də bu ölkənin vətəndaşıyam da. Bu daha Sahir Babayev, o kol olmuş gözləri, o aç bax. Yazılıb ki, Azərbaycan vətəndaşı. Yazılmıyıb ermənin vətəndaşı. Buna son qoyuz. Mən umudumu yenə də prezidentə tikmişəm. Prezidentdən yenə də tələb edirəm. Mənim səsimə səs verilsin. Bu özbaşınalığa son qoyulsun. Mən dəfələrlə İlham Əliyev sizə müraciət eləmişəm. Amma mənim müraciətim göndərilir Səhiyyə Nazirliyindən Əmək və Xanının Sosial Müdafiəsi Nazirliyinə. Heç biri mənim şikayətimə baxmır. Buna son qoyuz. Mən daha bezmişəm canımla. Haça nə qədər belənçə özbaşınalıq olacaq? Dərdimizi kimə deyək? Gedək Rusiyanın prezidentinə deyək dərdimizi. İlham Əliyev, sən bu ölkənin prezidentisən də, niyə bu özbaşınalığına göz yumursan? Buna son qoyuz. Çox sağ olun məni dinlədiyiniz üçün. Hörmətlə Cəlləbat rayon sakini 2-ci qrup əli Nuriyev Fabi Ovizoviç oğlu. Telefon nömrəm 050 773 92 82.